Gelmişem ey güzel Allah, bu benden beten tüm cihad eyledi. Tek teni görmem yazılan anlam, menelemde gören anam neyledi. Menelemde gören anam neyledi. Allah ben şehit oldum, aman ağlama yarın. Şehit oldum bari anlama ata, ben şehit oldum yasını saklama, tekim eten sağ olsun. Ana ben şehit oldum onan anlama yarın, ben şehit oldum bari anlama ata, ben şehit oldum yasını saklama, tekim eten sağ olsun. Neyimiyim üzüme gülmedi hayat, cennete gelmişem yatıram rahat. Ey gözü yaşlı kalan dolmalarım, bir gün görüşerik kalın salamat. Bir gün görüşerik kalın salamat. Ama ben şehit oldum onlar anlama yarın, ben şehit şehit oldum yasını saklama, tekip eten sağ olsun. Ana ben şehit oldum onlar anlama yarın, ben şehit oldum. Siz çıkın biz buraya. Hatta üçünüz değil abi, gördük. Ya qadi al-hacet ve ya mücibet ta'abed istecibnara bir rahmeti ya hamer rahimin ve selamin alel-mürselim velhamdülillahi rabbil alemin. Bugün kendimiz Böyük Vətən Muharibəsinin artık üçüncü şehidini son mənzilə yola salır. Nurlan Əhmədov məktəbimizin ali təhsilli məzunlarından biri olmuşdur. O öz tərbiyəsi, əxlaqı həm də vətənpərvərliyi ilə seçilən şagirdlərimizdən biri olmuşdur. Vətənimizin bu ağır günündə, dar günündə ordu sıralarına qoşulmuş və torpaqlarımızın bütövlüyü uğrunda bu mübarizədə şəhidlik zirvəsini almışdır. Onun ailəsinə